Bismillahirrahmanirrahim. Müqəddəs Ramazan ayının 6-cı gününün duasında deyilir. Allahumma la tahzulni fihi li ta'arruzi ma'siyatik. O Allah, İlahi, günahlarıma görə məni alçaltma. Doğrudan da günah insanı alçaldır. Allaha ibadət isə insanı yüksəldir. Bəs görəsən bu duadakı bu sətirlərin hikməti nədir? Burada bizə demək istəyirlər ki, ey insanlar, əgər siz Allaha ibadət edərsinizsə, onda siz seviləcəksiniz. Amma əgər günah etsəz, onda zəlil olacaqsınız. Ayətullah Tehrani bu duanı şərh edərkən misal çəkir. İnsan professor ola bilər, ali təhsilə malik ola bilər, dəbdəbəli paltar giyə bilər və s. Amma eyni zamanda daim günah edərsə, o yenə də alçalacaqdır. Amma Allaha daim xidmət edən insanlar daim başqaları və Allah tərəfindən sevilir. Məryəm surəsinin 96-cı ayəsində bu sözlərin təsdiqi olaraq buyurulur. Surə Məryəm, в подтверждение этих слов, 96-м аяте говорится: "İnnellezina amanu ve amilussalihati sayec'alu lahumur rahmanu vudda." Həqiqətən iman gətirib yaxşı işlər görənlərə, yəni Allahın əmrlərini yerinə yetirib haram buyurduqlarından uzaq olanlara Allah öz məhəbbətini əta edər. Onları mələklər və möminlər sevərlər. Duanın davamında deyilir. Və qəzəbinin qırmancları ilə məni vurma. Allah göstərməsin ki, biz cəzalanaq. Bu sətirdə biz ərəb dilinin gözəlliyini görürük. Çünki burada istifadə olunan lə təzrib feilini, əgər mən bir adama desəm, o zaman bu bir əmr, qadağa olacaq. O səbəbdən ki, bu feil əmr halında istifadə olunub. Amma biz ərəbcə duada bu feili istifadə edəndə, o zaman ki, insan Allahdan daha aşağı pillədədir və nə vaxt ki, insan özündən üstün olana müraciət edir, onda həmən bu feil, bu əmr halında olan feil xahiş halına çevrilir. Və bu o deməkdir ki, İlahi, məni vurma. Yəni, mən xahiş edirəm ki, məni qəzəbinin qırmancları ilə vurmayasan. Duanın davamında deyilir. В продолжение молитвы говорится: «Вазахзихни фихи мим муджибати сахатик, отдали меня в этот день от всего того, что...» Bu gün məni sənin qəzəbinə səbəb olan hər şeydən uzaqlaşdır. Quran və hədislər də təsdiqləyirlər ki, insanın əməlinin bir hissəsi Allahın qəzəbinə səbəb ola bilər. Bu gün də Allah Taaladan xahiş edirik ki, onu qəzəbləndirə biləcək hər şeydən bizi uzaqlaşdırsın. Və duanın sonunda deyilir. Bimənnikə və yadikə Ya muntaha rəğbətər rəğibin. Öz rəhmətinə və qüdrətinə xatir, ey arzu edənlərin son arzusu. Yəni, ey Allah, biz hamımız sənə can atırıq və sən ən gözəl arzunun son ünvanısan. Odur ki, bugün bizim dualarımızı yerinə yetir. Əssalamu aleykum və rəhmətullahi və bərəkət.